Salam, hər vaxtınız xeyir olsun əziz dostlar, hörmətli izləyicilər. Xırdalandayıq, Xırdalan kəndində icra hakimiyyətinin yaxınlığında belə bir 2 mərtəbəli 5 otaqlı həyət evi sizə təqdim edirəm. Həyətin gördüyünüz 2 maşınlıq həyəti də var. Yola da yaxındır. Girən kimi belə bir xol hissəsidir, hörmətli izləyicilər. Bura qonaq otağı sayılır və burada 2 dənə otaq var. Sağ tərəfdə mətbəx yerləşir. Bura mətbəx hissəsidir. İşıqlar yanmır, üzürlü sayın. Yəni ki, hələ lampiskalar qoşulmayıbdır. Təzə təmirdən çıxmış həyət evidir, yəni təzə tikilidir. Bura sanitar qovşağıdır, hamamla ayaq yolusu bir yerdədir. Qiyməti də 75 min manatdır, hörmətli izləyicilər. 75 min manat start qiymətidir. Həmişə deyirəm, indi də təkrar edirəm, qiymətə baxmayın. Gəlin birinci evə baxın. Qiymətdə təbii ki, real alıcıya endirim olacaq. Burada bir otaqdır, yəni buranı yataq otağı da elə bilərsiniz, cəskil elə bilərsiniz. Görürsünüz, sağ tərəfi də qonşunun həyətinə baxır. Qalxaq ikinci mərtəbəyə. Mərkəzdədir, cüt daşdır, hörmətli izləyicilər. Yəni ki, burada köhnə evi çöküblər, təzədən yerində belə bir 2 mərtəbəli ev tikiblər. Burada bir otaq kimi xol hissəni istifadə edə bilərsiniz. Geniş belə istəsəz uşaqlar üçün otaq eləyə bilərsiniz. Və 2 dənə də yataq otağı yuxarıdadır. Yuxarıda yəni ki, ikinci mərtəbədə yerləşir. Bu bir otaqdır, bu da ikinci otaqdır. Əlaqə nömrəsi də profildədir. Zəng eləyirsiniz, gəlirsiniz, baxırsınız, kim alsa Allah xeyrin versin, hər kəsin evi olsun.